Allah rəhmət eləsin. Deyəsən əllamə əmin olur ya əllamə təbatəbay olur. Üləmadan biri zehnimdən çıxıb hər halda. Üləmadan biri deyir ki, getdiniz bir yerə baxdınız, qonaq getmişsiniz. Görsəz deyir orada qadınla ki, küsülüdür, danışmırlar. Deyir mən bir dəqiqə də orada oturmaram. Çalışın siz də oturmayın. O evə böyük bəlalar nazırlar. O evə əslən mələk daxil olmaz. Bilirsiniz də Allah hər evə bir mələk, bir neçə mələk nazil eləyər. Bir qrup namazın savab əməllərin yazar, biri sədəqənin, biri səhər duranda məsələn də ya Allah durar deyər onu yazar. Məsələn biri durar səhər-səhər namazda, ya namazdan qabaq, ya namazdan sonra duranda məsələn də salam əleykə ya Əba Əbdillah deyir. Mələklər müxtəlif növlərdə insanların evlərinə müvəkkildilər də. Deyir bir evdə ki getdiniz ki orada məhəbbət itib, yoxdur da. Məsələn, qadın kişi ilə danışmır, deyir, mən orada bir dəqiqə də oturmaram. Allahın o evə nəzəri yoxdur. Allah evdən nəzərini çəkib. O evə mələk daxil olmaz.